İranın nüvə alimlərini, yüksək rütbəli zabitlərini bir aradan götürən İsrail, zənginləşdirilməyə çalışdıkları nüvə obyektlərini hədəf alan İsraillə Birləşmiş Ştatlar, amma günahlandırılan və ittiham olunan Azərbaycan. Biz artıq çoxdandır Azərbaycandan ummuruq belə bir şeyləri. Elə o zamandan ki, İsrail rejimi ilə əlaqəyə girdi, Qəzza zolağını müdafiə etmədi, uşaqların, qadınlarının ölməsinə göz yumdu, yanacaqlarını təmin etdi. Azərbaycan xalqı bizim qardaşlarımızla, onlar bizim vətənimizdə bizim vətəndaşlarımızı öldürüblər, bizim uşaqlarımızı öldürüblər. Onlar yanacaq verməsəydilər, o qırıcılar bizim Təbrizimizi bombalamazdılar. Bizim ikimizin də Təbrizini, bəyəm illər boyu can yandırmırdınız Təbriz barədə, bəyəm ağız dolusu Təbrizin şeirləri oxumurdunuz. Bəs niyə Təbrizinizdə indi 7 yaşlı uşaqlar şəhid olur və siz buna susursunuz? Necə bunu bacarırsınız? Və qorxun ki, Azərbaycanın şiələri, qeyrətli müsəlmanları sizə qarşı qalxacaqlar və buna dözməyəcəklər. Əgər axırınızı görmək istəmirsinizsə gözünüzün qarşısında, vicdanınızın gözünü biraz açın, bir miqdar geri çəkinin siyasətlərinizdən, kənardan baxın məsələlərə. Gəlin biz də kənardan baxaq. Nə politoloq, nə siyasi şərhçi, nə aparıcı. Sizdən bir Azərbaycan türkü olaraq, Azərbaycan vətəndaşı olaraq soruşuram. Azərbaycandan nə istəyirsiniz? Niyə Cənubi Azərbaycandakı bacı qardaşlarımızın beynini yumağa, onların tarixini unutmağa sövq edirsiniz? Nədən qorxursunuz?